Mən bu kəndin sakini Vəliyeva Sevda. Biz bu işdə çox zadda qalmışıq, qorxu içində qalmışıq ki, bu nə olaydı danışılır. Gəlin görək burada meyit yandırılarmı? 10 yaşlı körpə Nərmin Quliyeva burada yandırılmayıb. O meyit oraya yandırılıb, gətirib qoyulmuş vəziyyətdə olub. Gəlin baxaq, bu bədəndə ət yanıb, qutqa yanmayıb. Burada gəlin görək, o meyit yandı, bu qonu qonşu da bu hadisəni görən insanlar, bu iyi qoxu olmazdımı? O meyiti oraya yandırılıb, gətirib dərədən qoyulub gedilmiş bir meyitdir. Bunu prokurorluq görmürmü? Bunu polis rəisi görmədimi ki, bu meyit buraya hazır vəziyyətdə gəldi, qoyuldu. Bu senari 47 gündə İlkin Süleymanovun üstə qurulmuş bir senari idi. İlkin Süleymanovun həyatında razbot gedirdi. 47 gün bu polislərlə çıxanda da qarşılaşırdıq, girəndə də evimizə qarşılaşırdıq. Yol üzünü heç bir evlər axtarılmadı, heç bir Nərmin Quliyevə tapılandan sonra girib evlərimizi küçbə-küç, padvallarımıza qədər yoxladılar. Nəyə lazım idi? Bilmədilər, nə qurğu qurdular İlkin üstündə. Qan məsələsi deyirdi, han o qan, han o qan. O sarı maşın gəzirdi, han o maşın ortalıqda yoxdur, hanı? Bu Nərmin Quliyeva burada yandırılıb gətirib qoyulubdur. O uşağın bədənində krasovka salamat idi, əyək yanıb, bədən yanıb, paltar salamat idi, diş sonradan çıxarılmış bir hal idi. İlkin Süleymanov qatil deyil. İlkin Süleymanovun biz azadlığa çıxmasını tələb edirik. Prokuror özü də bildi ki, bu olay nədir. Prokurorumuzu bir səhər qarşıladıq, gün orta yola saldıq. Bura izahata gəlmişdi, evi baş çəkməyə gəlmişdi. Gün orta yola saldıq, gün orta qəbul edirdik, axşam yola salırdıq. Sonradan gəldi, dedi ki, biz sizi heç tanımırıq, görməmişik. Bizim birinci dəfədir sizin həyatınıza gəlməyimiz. Heç də elə deyil idi, heç də elə deyil idi. Çaya qədər qavaqlarına süzüb qoymuşam izahat götürəndə ana ilə. Ana niyə döyülməlidir? Bu İlkin Süleymanov deyək ki, gəlin baxaq, cinayətkardırsa da, bu hökumətdir, biz cinayətkar tutan deyilik. Biz cinayətkarı məmurlar tutmalıdır, polislər tutmalıdır, prokuror tutmalıdır. Bu cinayətkar belə tapılmır. İlkin Süleymanov cinayətkar idisə da, qandalı qoluna taxardılar. Gətirərdilər, gəlin görək, bu az yaşlı uşağı niyə tutmuşsan? Nəyə görə tutmuşsan, nəyə əsasən tutmuşsan, nəyəcəkdən tutub? İlkin Süleymanov alim bir uşaq, 47 gündə gələn baxaq, deyək ki, məsələn, bunu İlkin saxladı. 47 gündə saxlaya bildi, 10 dəqiqədə İlkin bunu itirə bilmədi, gətirdi, bura qoydu. O meyit oraya hazır vəziyyətdə gəlib qoyulmuşdu. Bax bura, İlkin Süleymanov bunu bura qoymuyor, bunu başçılar da bilir. Məmurlar da bilir, polis rəisi də bilir ki, bunu bura kim gətirdi, qoydu, niyə qırağa durur? Əsl qatilin ortaya çıxmasını biz istəyirik. Biz qorxu içində yaşayırıq. Bu nədir? Ayda iki dəfə. Ayda iki dəfə bu qız tərəf, Nərmin Quliyevanın valideynləri, nənəsi, Aynürə İsmailova, nənə Minaya xanım gündə gəlir, anıyı döyür. Bizim də gəlinlərimiz var, qızlarımız var, uşaqlarımız var. Niyə qorxu içində yaşamalıyıq? Nəyə görə qorxu içində yaşamalıyıq? Biz hansı ölkədə yaşayırıq? Biz hansı devirdə yaşayırıq? Yaşadığımız 21-ci əsrdir. Biz 21-ci əsrdə yaşadığımız budurmu? Bizim bu günümüz belə olanda sabahımız nə olacaq? Bizim gələcəyimiz nə olacaq? Biz 18 aydır çəkdiyimizi fələk də çəkmir. Biz 18 ayda nələr çəkirik? Onu göydəki Allahın bilir. Allah bu düyünü açsın. Allah ilkini azadlığına tezliklə qovuşdursun inşallah. İnşallah Allah bu düyünü açsın, bacı qurban. Allah-Taala'dan istəyimiz budur ki, o Nərmin Quliyevanın qanı batmasın. Nərmin Quliyevanın valideynlərinə sual verirlər rəhmətliyin qəbrinin üstündə. Deyin görək, deyirsiniz, Murad, İlkin, nə gəzirdin ayın altısı qəbirsanlıqda? İlkin qəbirsanlıqda olmayıb, İlkin Gəncədə üzr yerində olubdu. Ölü yerindən gəlib, axşam saat 5 radələrində Şərif Quliyevlə söhbət eləyibdi. Necə itirdi, İlkin gətirdi bu meyidi qucağında bura qoydu. Araba yığdı, mal damın arabalarını yığdı ki, meyid gəlib arabalarda qoyulub. Niyə axtarmadılar, niyə tapmadılar, niyə? Nədir bunun başında duran? Nədir bunun başında duran? Biz küçəmizə çıxa bilmirik. Gecə bir döyürsən, Şərif Quliyev gəlir küçədə haykırır, bağırır, hədə qorxu gəlir. Ay Sevda, sən ol, mən də mən görsənə nə eləyəcəm? Mən haqq dalından gedirəm, nə haqq dalından yox. Mən haqqın istəyirəm. Mən haqqı istəyirəm ki, haqq ortaya çıxsın. Başqa heç nə istəmirik. Bizim istəyimiz odur ki, ortada iki dənə
Mələk kimi insan var. Mələk kimi insan, günahsız bir insan var ortada, iki dənə. Biri 10 yaşlı Nərmin Quliyeva, biri İlkin Süleymanov. İlkin Süleymanovun azadlığına qovuşmasını arzu edirik. Nərmin Quliyevanın əsl qatilinin tutulmasını istəyirik. Başqa heç nə. Başqa heç nə. Ulu öndərimiz Eydər Əliyev demişdi ki, ədalətsiz ədaləti bərpa etmək olmaz. Budur mu bizim ədalətimiz? Budur mu bizim bu günümüz? Budur mu bizim bu günümüz belə olan sabahımız nə ola bilər? Nə ola bilər? Biz həqq ədalət istəyirik. Biz istəyirik ki, bu işə bir tərəfli baxılmasın. Biz istəyirik ki, bu işə ədalətli baxılsın, həqq ədalət özü yerini tapsın. Allah razı olsun. Sağ ol. Özünüzü təqdim edin, zəhmət olmazsa. Mən Əliyeva Zahidə Oruç qızı. Mən Əliyeva Zahidə Oruç qızı şəhid anası kimi müraciət edirəm sizə. Artıq dərəcədə xahiş edirəm. Bu ilkinin azadlığı bundan çıxmağına kömək edə bilərsiniz. Biz analar adından da, şəhid analar adından da sizə müraciət edirəm. Deyirəm, bu ilkin günahsız yeri yatır 18 ayda. 18 ayda günahsız yatır. Mən 29 ildir bu kətdə yaşayıram. Heç onun bir dənə şeyini görməmişəm, nöqsanını görməmişəm. Mən yalanı ona mən şər eləyə bilmərəm. Heç vaxt. Mənim 4 dənə, 5 dənə nəvələrim var, küçədən gedir. Nə oldu? Bu uşaqları tutmadı, gəldi bu Şərifin qızını tutdu. O dəfə getmişəm, mən bu telefona çıxanda məni gəlir döyür. Mən indi 102-yə zəng eləyəcəm, deyirəm, mən niyə, mən günaham yoxdur. Mən heç nə danışmamışam sizin uşaqlara. Sizə artıq dərəcə xahiş edirəm, müraciət edirəm, analar adından. Sizə qurban olun, gəldiyinizə görə təşəkkür edirəm. Bizə ilkini dağdan qutarın, heç nə istəmirəm. Canınız sağ olsun. Mən də Murad Süleymanovun anasıyam, Vəli Yosuaya Vəli qızı. Bu kətdə doğulmuşam, bu kətdə ailə qurmuşam. Bu kət, ayın 6-sı günü mənim evimdə yaş olur, nəvəmin yaş olur. Öyümüzdə otduğumuz yerdə Murada zəng gəldi. Zəng İlkin tərəfdən gəldi. Dedi Murad, yola çıx filan yerə. Çıxıb, çıxanda deyib, ay Murad, burada cəsəd var, biz hara məlumat veririk. Sən polisdə işləyirsən, bunu bilərsən. Murad da komandirinə zəng edib. Komandiri deyib, mən Bakıya çıxmışam. Sonra rəisə zəng elə. Rəisə zəng eləyəndə deyib, ay Murad, əynində qırmızı kutka, krasovka varmı? Deyib, bəli rəis, var. Gəldilər, töküldülər. İndi Şərif deyir ki, Murad bilir. Murad işdən niyə çıxdı? Mən ona açıqlama verirəm. Şirzad Əskərov mənim oğluma dedi ki, İlkinin üzünə dur. Hər yerdə təxribat apar, İlkin qatildir. İlkin qatil deyil. İlkin can qutarıb, onun balasını, yanğını görüb polisə məlumat verən adamım. Mən də bir anayam. Heç bir ana istəməz ki, heç bir ana balası əziyyət çəksin. Nərmin Quliyev də bir ananın balasıdır. Biz haqq ədalət istəyirik. Əsl cinayətkar ortaya çıxsın. Sağ olun, çox sağ olun. Gəldiyinizə görə, işıqlandırdığınıza görə. Fərq, mən bir dənə mövzum var. Buyurun. Mən maşınımızı da aparmışdılar şöbəyə. Bizim yoldaşım da üzr istəyirəm aparmışdılar ki, sən bu yanğın burada olanda maşını dayandırmısan. Ancaq mənim yoldaşım üzr istəyirəm hamınızdan. Mənim yoldaşım maşını dayandırmayıb. Priyezdə iki dənə uşaq var, maqazindən çıxan uşağı götürməyə gedib. Bizim 18 gün maşınımız şöbədə qaldı. Ağsaqqal da 12 mi getdi, gəldi. Mən getdim ki, maşınımı çıxardım. Mən ondan para çörək qazanır mənim yoldaşım balalarını böyütmək üçün. Getmişəm, rəisə deyirəm, prokurorluğa getmişəm. Prokurorluğa gedəndə Minayə xanımla Aynürə xanımın yengəsi, qardaşının yoldaşı bizlə bərabər getdi maşınla. Dedi ki, orada zalda deyir ki, biz İlkin Süleymanov qatil deyil. Bunu Minayə xanım dedi, nənəsi İsmailova. Dedi ki, mən İlkin Süleymanov qatil deyil. Bir yazıq uşağı aparıb ora salıblar, xalqın uşağını buraxsınlar. Mənim əsl qatilim tapılsın. Mən Şirzad Əskərovu polis rəisini tutduracam deyə. Mən də dedim ki, Minayə xanım, Allah bu düyünü açsın. Allah haqq ədaləti istəyir. Allah bu düyünü açsın. Deyəndə mən getdim maşınım üçün, getdim ki şöbəyə, çağırdı getdi. Şöbəyə gedəndə dedi ki, ay xanım, çəri girdik. Ay xanım dedi, sizin nə istəyirsiniz, yəni siz nə deyə bilərsiniz bu işə aid?
Dedim heç nə reis nə deyə bilərəm. Allah bu düyünü açsın deyə. İnanız Allahınıza o stolda elə atıldı düşdü ki. Ay qız, ay xanım, nə danışırsan? İlkin Süleymanovdur qatil. Açılıb da açılıb. Get heç arada da heç nə demə. İlkin Süleymanov qatildi deyə. Sən onaya işin düşdə mən düzəldəcəm dedi. Vəssalam. Kim dedi bunu sizə? Polis rəisi Şirzad Əskərov.